Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Yeni Gəncədə Leninqrad proyekti olan 5 mərtəbəli binanın 1-ci mərtəbəsində çox əla təmir olunmuş 2 otaqlı mənzil satılır. Qiyməti 53 min manatdır. Qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Hal-hazırda böyük otağını sizə göstərirəm. Kombilidir. Kombini görmək olar. 1-ci mərtəbədə, yəni bax bu gördüyünüz otaq çox böyükdür. Balkonu otağa birləşdirilib. İndi isə mətbəxini keçirəm. Dediyim kimi Yeni Gəncədə, yəni Notariusa yaxın bir ərazidir. Bura isə mini bir otaqdır. Qapıdan girdikdə sağ tərəfdə yerləşir. Harsa 2,5-in 3,5-adır. Bura isə mətbəxidir. Mətbəxi böyükdür. Mətbəx mebeli evdə qalacaq. Bildiyiniz kimi bu sənəd mənzillərin sənədi çıxarış olur. Yəni asan xidmətdə alqı-satqa gedən sənəddir. Qapısı dəmirdir. Bura isə ikinci otaqdır. Düzdür, ikinci otaqda bir balaca çıxı yoxdur bugün. Bax, deməli, hər bir otaqda, eyni zamanda koridorda, yəni kombi sistemi var. İndi hamamını sizə göstərirəm. Bax, hamamı bu cürdür, təmirlidir. Belə bir iki otaqlı mənzilin qiyməti 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Kombidən başqa, deməli, istilik sistemi eyni zamanda bitiminutqadır. Görmək mümkündür. Bura isə bax bu zonadır. 5 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir. Leningrad proyektlidir. Qiymətin 53 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bundan başqa bu mənzilin qarşısında eyni zamanda arxa tərəfində olan torpaq sahəsi bura aiddir. Yəni ağaclardır. Orada bax belə sizlərə uğurlar.